Mayın 12-sində axşam saatlarında Ermənistan silahlı qüvvələrinin davam edən təxribatı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Qaray Məhəmməd Mahiroğlu şəhid olub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidimizin ailəsinə dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin. Xatırladaq ki, mayın 10-u axşam saatlarından etibarən Ermənistan silahlı qüvvələri Zod istiqamətində yerləşən bölmələrimizi həm minatan, zərbə puaları, eləcə də D-30 topları ilə atəşə tutmaqla təxribat törədir. Ordumuz düşmənə layiqli cavab verir və vəziyyət ordumuzun tam nəzarət altındadır. Ötən gün düşmənə məxsus komanda qərargah maşını, içərisində şəxsi heyət olan KAMAZ, pilotsuz uçuş aparatı ordumuz tərəfindən məhv edilmişdir.